Deməli, salam Vüqar bəy, əsas odur ki, bizim yeni deputatlar savadlı olsun, xalq üçün işləsin. Seçkilər düzgün keçirilsin, saxtakarlığa yol verilməsin. Hə, evdə otura-otura qardaş qanası görüb. Seçki saxta keçiriləcəkdir. Seçkini saxta keçirilməməsinin bizdə yolu var. Hamı seçkiyə getməsi. Karusel olacaq, karusel. Sən getməsən, sənin yeri var. Karuselindən səs verəcəklər. Bizim o təhsil nazirinin qarşısında öz mənafiyyələri gələndə əməlli başda aksiya da keçirilər. İcraz ilə bu sertifikasiya prosesindən keçirilən ki, müəllimlər var. Bəli. Amma elə ki, bu xalqın gələcəyi, məsələsi, tarihi önə gələndə qutunun içərisinə bülütenlərin 15-ini birdən atırlar. Gördünüz sizin belinizi necə qırdılar indi. Olsun. Sizin belinizi necə qırdılar. Nəysə dostlar, aktivliyinizə görə hər birinizə təşəkkür edirəm. Bax, daima belə aktiv olaq. Bu aktivliyi parlamentdə göstərmək lazımdır. Seçkilərdə mütləq göstərmək lazımdır. Vallahi billahi, mübarizə mütləq şəkildə nəticə verir. Bax, bu kişi, görsən nə dedi, vəzifə getmədim. Hansısa gedərdim. Amma mübarizə aparam. İndi soruşanda ki, Samir bəy, götürdüyün işlərdən nə qədərsin udursan, deyəcək ki, filan, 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 filan. Və necə oldu uddun? Evdə otura-otura mı uddun? Deyəcək, yox, o qapı sənin, bu qapı mənim. Onun qapısını döyürəm, bunun qapısını döyürəm. Savaşıram hamıyla. Savaşıramsa nə edirəm? Mübarizə aparam. Mübarizə aparamsa nəticəsi nə olur? Uduram. Hər kəs Azərbaycanda mübarizə aparmalıdır. Ən azı özü üçün mübarizə aparmalıdır, ailəsi üçün mübarizə aparmalıdır. Yoxsa mənə həbs eləyəcəklər, mənim uşaqlarım ac qalacaq deyə düşünən xalqın aqibəti yaxşı olmaz. Mübarizə aparmaq insana xasdır. Çünki insan yeganə canlı varlıqdır ki, öz müqəddəratını özü həll eləyir. Heyvanlardan fərqli olaraq, digər canlılardan fərqli olaraq, həşəratdan da fərqli olaraq. Biz öz müqəddəratımızı özümüz həll eləyirik. Bu yeganə varlıqdır. Allah tərəfindən yaradılan. İstəyərik bataqlıqda yaşayarıq, istəyərik güclüsəkdə yaşayarıq. Bunu özümüz seçməliyik. Seçim sizindir. Kim bataqlıq istəyir, bataqlığa getsin. Kim gülçüsəyə getmək istəyir, gülçüsəyə getsin. Sağ olun, sağlıqla qalın. Sağ ol, Samir bəy. Təşəkkür edirəm sizə də. Təşəkkür edirəm. Allaha əmanət olun. Görüşər inşallah.